Cənab Ali Başkomandan, sizə müraciət eləyən Əfqanistan və Qarabağ veteranı, Əfqanistanda Qırmızı Ulduz ordeni alan, iki dəfə dövlət çevrilişinin qabağını alanlardan biri, ehtiyatda olan polkovnik Fəttahov Ağaverdi Xanağaoğludur. Cənab Ali Başkomandan, mən dəfələrlə sizlərə telegram vurmuşam, müraciətlər eləmişəm ki, məni siz qəbul edəsiniz. Çox təəssüflər olsun ki, buna imkan yaradmayıblar. Mənim müraciətimdə bir çox təkliflər var, məlumatlar var ki, mən onları sizə çatdırmaq istəyirəm. İndi hal-hazırda video vasitəsilə istəmirəm ki, həmin o təklifləri, məlumatları səsləndirim. Çünki bundan istifadə edib siyasi bir motiv kimi qələmə verə bilərlər. Sadəcə bir-iki məqamlara toxunmaq istəyirəm. Cənab Ali Başkomandan, bir dəfələri bir yoldaş məndən soruşan üçün ki, keçmiş Sovet ordusunda zabitlərin yaşayış durumu yaxşı idi, yoxsa indiki Azərbaycan ordusunda? Mən o yoldaşa bildirdim ki, mən sənin üçün təhlil edeyim, qiyməti sən özün verginə. Keçmiş o vaxtları zabitlərin aldığı maaş sırf zabitin ailəsinə xərclənirdi. Daha zabitin evində repetitorun yanına gedən şagird yox idi. Hansı ki, hər bir repetitor 300-400 manat, 500 manat arasında aylıq başa gəlir. Düzdür, bunda günah müəllimlərdə yoxdur. Günah Təhsil Nazirliyindədir ki, belənsə bir proqram yaradıb ki, müəllim istəsə də həmin o dərsləri məktəb vaxtı şagirdə çatdıra bilmir. Və bunun nəticəsində bu repetitorlar yaranır. Və hamımız da yaxşı bilirik ki, qeyri-mümkündür ki, repetitorsız ali məktəbə daxil olmaq. Və həmçinin zabit fikirləşmirdi ki, onun övladı ali məktəbə girərkən orada pulunu oxuyacaq. İndiki dövrdə bir çox bütün institutlar demək olar ki, əksəriyyəti pulludur. Və həmçinin bugünkü gündə zabiti hər hansı bir bölgəyə təyin edərkən o vaxtlar həm obşitel təminatı verilirdi, həm belə üzr istəyirəm ifadəmə görə Rusan deyə sujevni evlər verilirdi zabitin ailəsinə. Günləri baxın, kirayə pulu verir. Ad olub ki, kirayə pulu verir. Hər bir zabitə 43 manat, əgər Bakı şəhərindədirsə, o kirayə qalırsa 43 manat ayrılır və onun ailə üzvlərinə isə 50%, həmin o pulun 50%-i kəsilir. Əgər bir ailədə 3-4 nəfərdirsə, bu təxminən gəlir 100 manata çıxır. Harada var Bakı şəhərində 100 manatlıq kirayə və yaxud bizim uzqar bir bölgələrdə ən belə təminatsız bir ev 200 manatdan aşağı olmur. Yəni, yaxşı olardı ki, bu kirayə pullarını konkret bir 200-250 manat kəsilərdi. Kirayəçi soruşmur ki, sənin ailəndə neçə nəfər qalacaq? Və həmçinin bugünkü gündə bu zabitlərin rütbə pulların verməyi. Mən bir dəfələri təkliflər göndərdim prezident aparatına. O təkliflərin içində göstərdim ki, baxın, necə Sovet ordusu vaxtı qalıb həmin o rütbələrə görə verilmə pul, indi o bizim Azərbaycan ordusuna da keçir. Leytinant rütbəsinə görə 122 manat pul verilir. Və ondan sonra başlayır, baş leytinant 3 manat artır, kapitan aldıqca həm 2 manat artır, mayor rütbəsi artanda 3 manat, polkovnik leytinant artanda 4 manat artır, polkovnik rütbəsi alanda 4 manat artır, general rütbəsi alanda 7 manat artır, general mayor rütbəsi alanda 8 manat artır,
General polkovnik rütbəsi alanda 12 manat artır, ordu generalı alanda 12 manat artır. Leytinan rütbəsi ilə ordu generalına qədər cəmi rütbələri birləşdirəndə 55 manat pul artır. Bu çox bir acınacaqlı bir göstərişdir. Günləri zabitin stimul olmalıdır onun bugünkü gündə fəaliyyətində. O, öz ailəsi haqqında fikirləşməli deyil, ailəsinin təminatı haqqında fikirləşməli deyil. Ondan ötəri dövlət var. Günləri ən aşağısı bugünkü günə bizim dövlətin çiçəklənən vaxtında, dövlətimizin imkanı olan vaxtında hər rütbələrin polkovnika qədər ən aşağı heç olmasa bir 250-300 manat artım olmalıdır ki, zabit hər hansı bir rütbə alarkən bilməlidir ki, onun ailə büdcəsinə də xeyir gəlir. Sonra mən təkliflərin içində bu şəhidlərə aid bir təklif də irəli sürmüşdüm ki, bugünkü gündə əsgər və çavuş şəhid olursa, onların 85%-i subaylardır. Günləri onların öz ailə üzvləri, ataları, anaları yaşayışının yaxşı olmağı üçün yaxşı olardı ki, 11 min manat yox, 30 min manat pul kəsilərdi. Nə üçün 30 min manata həm bir şərait yaxşı qura bilərdilər, öz həyat tərzlərini yaxşılaşdıra bilərdilər, hansı bir bizneslə ki, yəni bilməlidirlər ki, doğrudan da bugünkü gündə vətən onların qayğısındadır. Gizirlərə göstərmişdim ki, onlara 40 min manat, zabitlərə isə zabit şəhid olursa 50 min manat kəsilsin. Və siz bilirsiniz ki, gizir və zabitlərin də 85%-i ailəli olurlar. Hər bir səngərdə oturan hərbiçi, zabit, gizir, əskər istər-istəməz bir dəfə də ailəli, bir dəfə də olsa öz ailəsi haqqında fikirləşir ki, görəsən mənə bir şey olsa mənim ailəm necə yaşayacaq? Əgər o biləndə ki, sabahları şəhid olsa da onun ailəsi tam təminatlıdır, istər-istəməz o daha da yaxşı inamla öz qulluğunu davam etdirəcək. Həmin bu 50 manata həmin ailə üzvləri bir ev də ala bilərlər özləri üçün, bir biznes də qura bilərlər və ən azı aparıb banka qoyub onun bir faizi ilə də dolana bilərlər. Və bu təklifləri mən göstərmişdim həmin o bir çox təkliflərin arasında. Cənab Ali Başkomandan və həmçinin bir məlumat vermək istəyirəm sizə ki, axır vaxtlar bizim silahlı qüvvələrində bugünkü gündə general biznesi başlayıb. Çox təəssüflər olsun ki, elə sahələr var ki, orada bu yerlibazlıq, qohumçuluq, tapşırıq keçə bilir. Ancaq silahlı qüvvələrində, əgər bugünkü gündə bu yerlibazlıq, qohumçuluq, tapşırılıq icra olunursa, bunun fəsadları çox böyük olur. Və indi də general rütbəsi almağına çoxları general rütbəsi dalıca qaçırlar. Çox təəssüflər olsun ki, bu yüksək bir sürətlə gedir. Hətta mən özüm bir dəfələri polkovnik rütbəmi alandan sonra bir yerdə qayıtdım, dedim ki, inşallah Allahın köməyindən qaldı general rütbəmi almağa. Məndən bir yoldaş soruşdu ki, bəs sən kimə belə arxalanırsan ki, general rütbəsi alasan? Mən ona bildirdim ki, mən təbii ki, birinci öz Allahıma arxalanıram və ikinci Ali Başkomandanıma arxalanıram, üçüncü də öz keçdiyim yollara, biliyimə, savadıma və general vəzifəsini icra eləyə biləcəyim savada biliyə arxalanıram. Və yoldaş gülümsələri bildirdi ki, sən bilmirsən ki, bugünkü gündə general almaq üçün heç olmasa gərək ən azı ya hansısa bir deputatla qohum olasan, ya hansısa bir
tanınmış bir nazirlə qohum olasan, ya bir vəzifəli bir şəxslə ki, o vaxtı sən general ala bilərsən. Doğrudan da bu şeylər təsdiqlənir. Üçüncü gündə hansısa bir nazir və yaxud idarə rəisinin səlahiyyətində deyil ki, öz zabitinə təqdimat göndərsin ki, bugünkü gündə bu yüksək vəzifəyə, yüksək rütbəyə layiqdir. Sadəcə bütün bu göstərişlər sırf prezident aparatından gəlir və həmin bu dediyim bu general biznesi bugünkü gündə çox sürətlə və davam edir. Yəni mən faktlar əsasında əsaslandırıram bunları deyirəm. Çox təəssüflər olsun ki, onları təqdim edən şəxslər fikirləşmirlər ki, başqa sahələrdə hansısa bir səhvlər düzələ bilər, bağışlanıla bilər. Ancaq silahlı qüvvələrdə belədirsə, səhvlər bağışlanılmır. Azı bir fəsad törədilir ki, bugünkü gündə beləncinə generallarla bu silahlı qüvvələrimiz dolmağa başlayır. Sadəcə o generallara mən üzümü tutub bir şeyi soruşmaq istəyirəm ki, siz görəsən günlərin bir günü Ali Başkomandan bütün generalları bir müşavirəyə yıxsa, o ki generallarımız var bugünkü gündə şərəfli yol keçiblər, Kərim Vəliyev kimi, Rövşən Əşbərov kimi, Nəzməddin Sadıqov kimi, Mədəd Quliyev kimi, Mail Şahverdiyev kimi, Kərəm Mustafayev kimi, Elçin Quliyev kimi, Mayıs Bərxudarov kimi, Ramiz Tahirov kimi, Gəray və Hikmət kimi və onlarla generallarımız var ki, onların mənim şəxsi tanışdığım yoxdur, ancaq şərəfli zabit yolu keçib gəlib general alıblar. Siz onlarla üzbə-üz durub onların gözlərinin içində necə baxacaqsınız? Necə siz o general formasını gezdirirsiniz? Bugünkü gündə həmin bu bələncinə layiqsiz, şərəfsiz bir yolla gəlib bu general rütbələrini alırsınız. Çox təəssüflər olsun. Cənab Ali Başkomandan, mənim bir daha da bir çox müraciətlərim, təkliflərim var. Əvvəlcədən də dediyim kimi onları səsləndirmək mən istəmirəm. İnşallah sizinlə görüşəndə mən onun arzusunda üçün səsləndirim və bir məqama da toxunmaq istəyirəm ki, yəni öz xahişimi eləmək istəyirəm ki, bugünkü gündə sizin 2011-ci ildə fərmanınız dekabr ayında zabitlərin 20 qüsursuz xidmət edən zabitlərə ev vermək. Çox təəssüflər olsun ki, 2013-cü ildən mən Müdafiə Nazirinin mənzil komissiyasının üzvləri ilə həmin mənim evimi vermirlər. Hətta Müdafiə Nazirinin hüquq şöbəsi idarəsinin rəis tərəfindən, Polkov Rauf Kişiyev tərəfindən göstəriş verilib ki, bu məsələ araşdırılsın və araşdırılandan sonra Müdafiə Nazirinin mənzil istismar idarəsinə göstəriş verilib ki, mənim sənədlərim toplanılıb mənzil komissiyasına göndərilsin. Ancaq buna baxmayaraq hələ indiyə kimi həmin məsələ həll olunmayıb. Və elə çıxır ki, get, hara istəyirsən, necə istəyirsən, şikayət elə xeyri yoxdur. Çox təəssüflər olsun. Niyə, cənab prezident, sizin hər bir fərmanınızı və hansısa bir qanunu biz məhkəmə yolu ilə həll eləməliyik? Bu, harada göstərilib ki, və bugünkü gündə də həmin o mənzil komissiyası mənə verilən evi təsdiqləmir. Mən çox istərdim ki, bu məsələ araşdırılsın. Cənab Ali Başkomandan, bu çətinliklərə, bu haqsızlıqlara baxmayaraq, bugünkü gündə əsl zabit heç vaxtı əqidəsindən dönmür. Necə həmişə ömrümü həsr eləmişəm öz millətimə, xalqıma, dövlətimə,
həmişə də arxalanmışam Ali Baş Komandanma və həmçinin də hazır olmuşam və indi də öz əqidəmdən heç vaxtı dönən deyiləm. Yaşasın Azərbaycan!